Ben Qarayeva Bahar, Beynəlxalq Avrasiya Mətbuat Fondunun minnaxtaranı və eyni zamanda təlimçi. Bugün dəyərli vaxtınızı bizə ayırdığınız üçün hər birinizə ayrı halda çox təşəkkürümü bildirirəm. Bugün bizə bu şəraiti yaradan sizə Hafs müəllim təşəkkürümüzü bildiririk. Mən Ağdamlı olduğum üçün fəxr edirəm, Ağdamdan fəxr edirəm, öz torpağımda xidmət elədiyim üçün fəxr edirəm. Və istəmərəm ki, nəinki Ağdamlı, Azərbaycanda heç kim bu silah sursatlı, minadı onlara düşməsin, getməsin. Yəni, gedəcək bir insan varsa da qarşısını alsın ki, qadın olaraq, min axtaran qadın olaraq çağırış edirəm, xayiş edirəm. Ətrafınıza kim varsa, gəzmək belə istəsə, başa düşürük ziyarətə getmək istəyirsiniz, ata-babalarınız, qohumluladınız, dəfn olunub. Amma 32 il gözləmişiksə, biz 2 il də gözləyə bilərik. Səbr eləyək, gözləyək ki, heç kim zədə almasın, heç kim yaralanmasın, heç kimin övladı atasız qalmasın, heç kimin atası övladsız qalmasın. Yəni, ən böyük arzımız odur ki, sağlam, böyük qayıdışla, böyük qayıdışa qoşulaq, biz də gedək öz elimizə olmamıza. İnşallah. Maraq xanım, sən də görüm nə deyirsən. Hancarı bu, gəldin, çıxdın buralara. Əvvəla yenə də hər kəsi salamlayıram. Yəni, mənim bura gəlməkdə ən böyük məqsədim özüm sərhət zonasındaydım. Düzdür, mən belə minalar falan görməmişdim. Sadəcə dərslərdə keçirdik, maarifləndirmə təlimləri kimi biz də keçmişik. Bura gəlməyimdə, yəni bugün sizlərin qarşısında olmağımın ən böyük səbəbi Umut müəllimdir. Ona ayrıca təşəkkürümüzü bildiririk. Yəni, mən özümü belə şərəf duyuram ki, Ağdam torpaqlarında şərəflə işləyirik. Yəni, sizlərin sağlam həyatı üçün çalışırıq. Sadəcə sizdən bizim istəyimiz o ola bilər ki, yenə deyirəm, işarələnmiş yerlərdə görəsiniz, məsələn, mina təhlükəsi işarəsi var, bu yerlərə adınızı atmayasınız, hər hansısa bir tanış olmayan əraziyə girməyəsiniz və yaxud da ətrafınızda olan insanlara bu barədə məlumat verəsiniz. Siz əgər bizə dəstək olsanız, biz öz işimizi daha rahat görərik, sizi daha sağlam şəkildə yaşadığınız yerə qaytara bilərik. Bizim deməli, bu bizim ilkin bir tanışlıq görüşümüzdür, tanışlıq vizitimizdir. Bizim yəqin ki, slaytlar var, çox belə öyrənmək üçün bizim hazırladığımız müəyyən deyək ki, materiallar var. Onlarla Ruslan müəllim və xanımlar yəqin ki, bir planlı şəkildə gəlib gedəcəklər, içəridə, zalda o tədbirləri edərlər. İnşallah. Və sonra biz yavaş-yavaş digər tədbirlərimizə həyata keçirərik. Xanımlar, sizləri Abdal Gülaflı. Gəlsin. Birinci olaraq Ağdamlı kimi hamınızı salamlayıram. Mən özüm də məcburi köçkünəm. Yəqin ki, aralarınızda məcburi köçkünlər olanlar da var. O müharibəni necə keçirdiyinizi, necə qaçdığınızı çox gözəl anlayırsınız. Ona görə də sizlərdən xahiş edirəm bir vətəndaş kimi. Yaxınlarınıza, qohumlarınıza, qardaşınıza, bacınıza, nə bilim, məclislərə gedəndə, məclisdə olarkən insanları başa salın, təhlükəli əraziyə keçməsinlər, işğal olunmuş ərazilərə, yəni bərpa olunmuş ərazilərə keçməsinlər, orada işarələnmiş yerlərdən keçməsinlər, mal, heyvan, qara otarmağa getməsinlər. Bu çox təhlükəlidir. Minaya demək olar ki, bir dəfə səhv edirsən, həyatını ortaya qoyursan, yaxınların, yanında olan yoldaşının həyatını ortaya qoyursan. Ona görə də xahiş edirəm, çox xahiş edirəm ki, özünüzün təhlükəsizliyinizi qoruyasınız. Harada bir kitab? Götürəcəm. Hə, qızım, sən danış görək. Hər kəs salamlayıram. Xoş gəlmişsiniz, bizi burada gözlədiyiniz üçün çox sağ olun. Mənim bura gəlməyimdə əsas məqsədi, mənim dayım oğlu Laçın rayonunda binəyə düşmüşdü, sağ ayağını itirdi. Və mən bura ona görə gəldim ki, xalqımız üçün bir xeyriyə, bir nəyəsə bir köməkli eləyə bilə, minalardan torpaqları təmizləyək ki, növbəti hansısa bir insanlar minanın qurbanı olmasınlar. Mina bizim gizli düşmanımızdır və biz bunu görmürük. Ona görə sizdən çox-çox xahiş edirik ki, mal qara otarmaq üçün hər hansısa bir nəyəsə əşyanı işğal olmuş ərazilərdən gətirmək üçün oraya getməyin. Xəbərdarın nişanları olmayan heç bir əraziyə daxil olmayın ki, biz də torpaqları təmizləyib sizi ora sağ-salamat köçürmək nəsib olaq.